Salam değerli abituriyentler. Bugünkü coğrafya dersimiz ise biosferle bağlı olacak. Gəlin görək dersimizin strukturuna hansı mövzular daxildir. Biosfer nədir? Torpaq və torpaq fondu, coğrafi təbəqə, təbii zonalar və landşaflar, eyni zamanda situasiya tipli tapşırıqlardan söhbət açacağıq. İlk öncə istəyirəm biosfer haqqında qısa məlumat verim. Biosfer bildiyiniz kimi yerin canlılar yaşayan təbəqəsidir. Canlılar isə yer kürəsinin müxtəlif ərazilərində yaşayırlar. Belə ki, biz canlılara istər su mühitində, istər quru mühitində, istərsə də litosferin tərkibində də müəyyən qədər rast gəlirik. Biosfer anlayışını elmə ilk dəfə 1875-ci ildə Edward Züss gətirmişdir. Və biosferə daxil olan canlıları biz əsasən coğrafiyada 3 qrupa böləcəyik. Bitkilər, heyvanlar və mikroorqanizmlər. Bitkilər, heyvanlar və mikroorqanizmlər müəyyən ərazidə bir-biri ilə qarşılıqlı əlaqədə olurlar ki, nəticədə biosenozlar əmələ gəlir. Biosenozlar isə yer kürəsinin canlılar aləminin əsas göstəriciləridir. Yer kürəsində olan bitkilər əsasən yer kürəsinin florası adlanır. Heyvanlar isə faunası adlanır. Fauna növləri əsasən sularda daha geniş yayılmışdır, flora növləri isə quru üzərində daha geniş yayılmışdır. Eyni zamanda su mühitində yaşayan canlıların da müxtəlif növləri vardır. Bu növlərə biz suyun üst hissəsində yaşayan, sərbəst hərəkət edə bilməyən, Yunan dilindən gəzəri mənasını verən planktonlardır. Planktonlar özləri də iki qrupa bölünür. Bitki mənşəli planktonlara fitoplanktonlar, heyvan mənşəli planktonlara isə zooplanktonlar deyilir. Dünyanın ən nəhəng canlısı olan balina da məhz planktonlarla qidalanır. Okean canlılarının ikinci növü isə nektonlardır. Nektonlar isə suda yaşayan balıqlar və məməllərdir. Onlar suda sərbəst hərəkət edərək, əsasən suyun səthində olan planktonlarla, eyni zamanda nektonlar özləri ilə nektonlarla qidalanırlar. Okeanın dibində yaşayan bentoslar əsasən dərilərinin səthi nisbətən geniş, eyni zamanda yumşaq olur, gözləri isə nisbətən görmür. Və həmin canlılar çox hallarda özlərindən elektrik və işıq şüası buraxırlar. Biosferin yer kürəsinin digər təbəqələri ilə qarşı bir əlaqəsi də mövcuddur. Bildiyimiz kimi biosfer atmosferlə, litosferlə və hidrosferlə qarşılıqlı əlaqədədir. Biosferin atmosferlə əlaqəsi özünü ən qabarıq şəkildə fotosintez və tənəffüs proseslərində göstərir. Belə ki, fotosintez və tənəffüs prosesləri zamanı atmosfer və canlılar arasında qaz mübadiləsi baş verir ki, bunun nəticəsində atmosfer və biosfer arasında əlaqə formalaşır. Eyni zamanda biosferin hidrosferlə də əlaqəsi var. Bunu biz iki formada daha aydın şəkildə görə bilərik. Birinci form ondan ibarətdir ki, bildiyimiz kimi dünyada çox sayda canlılar var ki, okeanlarda, yəni dünya okeanı sularında yaşayırlar, dənizlərdə və göllərdə yaşayırlar. Və bu da okeanda yaşayan canlıların su ilə bilavasitə əlaqəsini göstərir. Eyni zamanda insanda, həmçinin digər canlıların bədənində formalaşan su onun hidrosferlə əlaqəsini qabarıq şəkildə göstərir. Biosferin litosferlə də əlaqəsi vardır ki, bu ən gözəl nümunə olaraq torpaqda özünü göstərir. Torpaq mineral və üzüm maddələrin qarşılığından ibarət olan törəmədir. Gəlin bir balaca torpaq haqqında danışaq. Torpağın tərifində qeyd etdi ki, torpaq mineral üzvü törəmədir. Eyni zamanda torpaq yerin üst münbit bitki bitən qatıdır və torpağı əmələ gətirən bir sıra amillər var. Əgər biz bayaq qeyd etdiyimiz kimi torpaq mineral və üzvü maddələrdən ibarətdirsə, deməli torpağın yaranmasına təsir edən əsas maddələr suxurlardır. Və bu suxurlar elə bir suxurlar olmalıdır ki, bunlar asanlıqla aşına bilsin. Ona görə biz asan aşınan suxurlar deyəcəyik. Nisbətən möhkəm suxurlar, bərk suxurlar torpaq əmələ gəlmədə zəif iştirak edirlər. Asan aşınan suxurlar. İkincisi, asan aşınan suxurların tərkibində canlılar daxil olmalıdır ki, torpaq əmələ gəlmə prosesi geçsin. Və ikinci biz bura canlıları daxil edəcəyik. Canlılar isə əsasən torpaq əmələ gəlmədə iştirak edən əsas canlılar isə mikroorqanizmlərdir. Mikroorqanizmlərdir. Üçüncüsü, torpaq əmələ gəlmədə əsasən iştirak edən həmin torpağın, yəni suxurlarla bitkilərin olduğu mühitə qarışan hava, dördüncü su, xüsusilə də biz bura yeraltı suları yazacağıq. Daha sonra torpağın əmələ gəlməsində, reliefində mühüm rolu vardır. Əsasən, düzən sahələrdə torpaq əmələ gəlmə prosesi intensiv gedir. Dağ yamaclarında isə bildiyimiz ki, meyillik çox olduğuna görə torpaq əmələ gəlmə prosesi nisbətən zəif gedir. Deməli, reliefin rolu var. Bayaq qeyd etdiyimiz hava və suyun formalaşması əsasən iqlimlə asılıdır.
ikliminde torpaq əmələ gəlmədə rolu böyükdür. 7-ci Eyni zamanda biz bildiyimiz kimi insan da torpaq əmələ gəlmədə rol oynayır. Çünki insanın fəaliyyəti nəticəsində torpaqlarda müəyyən proseslər gedir. Eyni zamanda torpağın əmələ gəlməsində də insan fəaliyyətinin rolu danılmazdır. Ona görə biz bura antropogen amil yazacağıq. 8-ci isə torpaq ani anda yaranmadığına görə bunun yaranması üçün müəyyən zaman lazımdır. Biz bura zamanı da daxil edəcəyik ki, torpaq əmələ gəlmə prosesində bunun da rolu mühümdür. Dəyərli abituriyentlər, siz eyni zamanda bilirsiniz ki, torpağın mexaniki tərkibi də mövcuddur. Torpağın mexaniki tərkibi onun tərkibinə daxil olan suxurların və digər çürüntü maddələrinin quruluşundan asılıdır. Bu quruluşa görə torpaqlar əsasən strukturlu və struktursuz olurlar. Strukturlu torpaqlarda torpaqlar dənəvər quruluşa malik olur və torpaqların quruluşunda müəyyən məsamələr nəzərə çarpır ki, bu torpağın münbitliyini artırır. Struktursuz torpaqlarda isə əsasən torpağı təşkil edən maddələr nisbətən kiçik quruluşlara malik olurlar və bu da məsamələliyini azaldır ki, torpağın məhsuldarlığı aşağı düşür. Strukturlu torpaqlar məhsuldar, struktursuz torpaqlar isə qeyri-məhsuldar torpaqlar hesab olunur. Strukturlu torpaqlara biz eyni zamanda qumlu-qumlucalı qumsal torpaqları, struktursuz torpaqlara isə gilli-gillicəli torpaqları nümunə çəkə bilərik. Torpaqların eyni zamanda profili də mövcuddur, yəni torpağın horizontlarının ardıcıl düzülüşünə biz torpaq profili deyəcəyik. Gəlin görək, torpaqların profilinə əsasən nələr daxildir. Gördüyünüz kimi, torpağın ən üst hissəsi bitkilərin və digər canlıların çürüməsinə yaranan çürüntü qatıdır. Biz buna humus qatı deyəcəyik ki, bu torpağın məhsuldarlığını xarakterizə edən əsas anlayışdır. Torpağın tərkibində humusun miqdarının çox olması onun məhsuldarlığının daha çox olmasını bildirir və torpağın rəngini tündləşdirir çürüntünün miqdarı. İkinci qatımız isə əsasən yuyulma qatı adlanır. Yuyulma qatının ikinci adı eyni zamanda elluvial qatdır. Burada yuxarıdan çökən çürüntülər aşağıya doğru yuyularaq köçürlər. Üçüncü qatımız toplanma qatıdır. Burada çürüntülərin eyni zamanda digər xırda suxurların toplanması prosesi gedir və bu qata biz eyni zamanda illüvial qatda deyə bilərik. Ən altdakı suxurlardan ibarət olan qat isə ana suxur qatıdır. Yəni, torpağın ilkin yaranması üçün lazım olan asan aşınan suxurların olduğu təbəqə məhz ana suxur qatı adlanır. Bu da torpağın ümumi strukturudur. Torpaqlar eyni zamanda coğrafi enlikdən asılı olaraq da dəyişir. Həm də dağlarda şaquli qurşaqlıq şəklində də biz torpaqların dəyişməsini müşahidə edə bilərik. Gəlin coğrafi enliklər üzrə torpaqların dəyişilməsi cədvəlinə diqqət yetirək. Ekvatorial iqlim qurşağında yağıntıların miqdarının çox olması torpağın tərkibində olan dəmirin nisbətən korroziya uğraması və rənginin dəyişməsinə səbəb olur ki, burada qırmızı-sarı ferrolit və yaxud da laterit torpaqlar yaranır. Burada laterit sözünün mənası kərbicə bənzər deməkdir. Təbii zonası isə rütubətli ekvatorial meşələrdir. Subekvatorial iqlim qurşağında qırmızı ferrolit əsasən dəyişkən rütubətli meşələrində, qırmızı qonur torpaqlar isə subekvatorial iqlim qurşağının savannalarında formalaşır. Tropik iqlim qurşağında səhralıq ərazilərdə boz-boz qonur torpaqlar, rütubətli meşələrində isə qırmızı və yaxud da sarı torpaqlar formalaşır. Subtropik iqlim qurşağında da fərqli iqlim vilayətləri mövcuddur bildiyiniz kimi. Codyarpaqlı həmişəyaşıl meşələr və kolluqlar təbii zonasında əsasən qəhvəyi torpaqlar, yenə subtropik iqlim qurşağının səhra və yarım səhralarında boz-boz qonur torpaqlar, rütubətli meşələrində sarı və qonur torpaqlar, çöl və meşə-çöl zonalarında isə qara, qırmızı-qara şabaldı torpaqlar yayılmışdır. Mülayim iqlim qurşağının enliyarpaqlı yarpağını tökən meşələr təbii zonasında qonur və qəhvəyi meşə torpaqları, qarışıq meşələrində, yəni inəyarpaqlı və enliyarpaqlı meşələrin qarışdığı zonalarda çimli podzol torpaqlar, inəyarpaqlı meşələrdə podzol torpaqlar, çöl və meşə çöllərdə qara torpaqlar, eyni zamanda mülayim iqlim qurşağında səhralarında boz-boz qonur torpaqlar yayılmışdır. Subarktik iqlim qurşağında tundra və meşə tundra təbii zonalarında isə tundra qileyli torflu bataqlıq torpaqları formalaşmışdır. Arktik və antarktik iqlim qurşaqlarında isə arktik səhralar təbii zonasında ibtidai torpaqlar formalaşmışdır. Biz eyni zamanda torpaqla bağlı bir neçə anlayışı da ifadə etməliyik. Torpaqlar bilirsiniz, insanlar tərəfindən istifadə olunanla müəyyən müddət sonra öz məhsuldarlığını itirirlər və yaxud da çox keyfiyyətsiz hala düşürlər. Bunları bərpa etmək üçün müəyyən tədbirlər vardır. Gəlin, bu tədbirləri biz sıralayaq. Torpaqların mühafizəsində əsasən
rekultivasya, melioracja ve irrigasya terimlerinden istifade olunur. Rekultivasya, strukturu tamamıyla bozulmuş torpakların yeniden berpası prosesidir. Bu da esasen insanların faaliyet neticesinde, hususuyla faydalı gazıntıların çıxarılması nəticəsində öz məhsuldarlığını tamamıyla itirmiş torpaqlar aiddir. Belə torpaqlara biz neftlə çiklənmiş əraziləri, eyni zamanda faydalı gazıntı tullantılarıyla çiklənmiş əraziləri nümunə çəkə bilərik. Rekultivasiya tədbirlərini aparmaq üçün böyük maliyyə vəsaitləri tələb olunur. Ona görə bu, əsasən inkişaf etmiş ölkələrdə daha geniş yayılmışdır. Melioracija tədbirləri isə məhsuldarlığı nisbətən aşağı düşmüş torpaqların məhsuldarlığının yenidən bərpası prosesidir. Həmin proseslərə biz bir neçəsini sadalaya bilərik. Məsələn, dağ yamaclarında torpaqların eroziya prosesinin qarşısını almaq məqsədi ilə yamacların eninə şumlanması, terraslaşdırma kimi tədbirlərdən istifadə olunur. Eyni zamanda yamaclarda sürüşmə prosesinin qarşısını almaq məqsədi ilə fitomelioracija tədbirləri görülür ki, bu da bitkilərlə yaxşılaşdırma deməkdir. Dağ yamaclarında əsasən ağac və kol bitkilərinin əkilməsi sürüşmələrin qarşısını nisbətən alır. Fitomelioracija tədbirlərinə eyni zamanda növbəli əkin sistemi də aiddir. Növbəli əkin sistemi torpaqda çatışmayan mineralların bərpası üçün əsasən həyata keçirilir. Torpaqların dincə qoyulması da melioracija tədbirlərindən biri hesab olunur. Eyni zamanda biz melioracija tədbirlərinə ərazilərin gübrələnməsini də nümunə çəkə bilərik ki, ərazilərdə hər hansı bir mineralın, bitki üçün lazım olan mineralın çatışmaması, ora gübrələrin əlavə olunması ilə müşahidə oluna bilər ki, bu ərazinin gübrələnməsi melioracija tədbirlərinə aiddir. Şoran torpaqların yuyulması da melioracija tədbirləri hesab olunur. Drenaj və kollektor şəbəkəsinin yaradılması torpaqlarda məhz şoranlaşmanın miqdarının azaldılmasına və məhsuldarlığının artırılmasına xidmət edir. Eyni zamanda arid ərazilərdə, yəni quraq ərazilərdə torpaqların suvarılması prosesi də vardır ki, biz buna irrigasiya tədbirlərini aid edəcəyik. Bu da düzən ərazilərdə, əsasən quraq ərazilərdə icra olunan deməli, tədbirlərdəndir. İndi isə gəlin, indiyə qədər keçdiyimiz təbəqələrin birləşməsindən yaranan coğrafi təbəqə haqqında danışaq. Nədir coğrafi təbəqə? Coğrafi təbəqə atmosferin alt hissəsi, litosferin üst hissəsi, hidrosfer və biosferin bütövlükdə qarşılıqlı əlaqədə olduğu bir təbəqədir. Təxminən qalınlığı 50-55 kilometrdir. Və coğrafi təbəqəyə eyni zamanda biz geosfer də deyə bilərik. Coğrafi təbəqə özünə məxsus inkişaf yolu keçmişdir. Coğrafi təbəqənin əsas inkişaf mərhələlərini indi mən sizə qeyd edəcəm. Birinci mərhələsi adlanır biogenə qədərki mərhələ. Biogenə qədərki mərhələ canlıların yaranmasına qədər olan mərhələdir ki, bu zaman biosferin olmaması müşahidə olunmuşdur. Eyni zamanda həmin dövrdə insan da yox idi. Bu dövrlər əsasən bildiyimiz kimi yerin planetar inkişaf mərhələsində olan dövrləri biz bura daxil edə bilərik. Arxeik protozoyda da canlılar aləminin zəif olmasını nəzərə alsaq, həmin mərhələlər də biogenə qədərki mərhələ hesab oluna bilər və bu dövrə aid olan süxurların tərkibində canlı qalıqlarına rast gəlinməmişdir. İkinci mərhələ biogen mərhələ adlanır ki, yer kürəsinin canlıları tamamilə əhatə etdiyi bir mərhələdir və bu mərhələdə canlılar üzüm mənşəli faydalı qazıntıların yaranmasına səbəb olmuşdur. Və nəhayət sonuncu mərhələsi isə antropogen mərhələ adlanır, insan fəaliyyətinin aydın nəzərə çatdığı ekoloji problemlərin mövcud olduğu mərhələdir və biz hal-hazırda antropogen mərhələdə yaşayırıq. Coğrafi təbəqənin bildiyiniz kimi müəyyən qanun uyğunluqları da vardır. Biz bu qanun uyğunluqlara bütövlük, ritimlik və zonallığı daxil edirik. Bütövlük coğrafi təbəqənin tərkibinə daxil olan komponentlərin bir-biri ilə vəhdət şəklində olmasını bildirir. Yəni, coğrafi təbəqənin tərkibinə daxil olan hər hansı bir komponenti biz oradan çıxarsaq, coğrafi təbəqənin tarazlığı pozular. Bu, istənilən coğrafi təbəqənin daxilində olan digər komplekslərə də daxildir. Komponentlər arasında qarşılıqlı əlaqə kompleksin tarazlığını təmin edir ki, bu da bütövlük qanunu uyğunluğuna tabidir. İkinci qanun uyğunluğumuz isə zonallıq qanun uyğunluğudur ki, bu da ekvatordan qütblərə doğru getdikcə özünü qabarıq şəkildə göstərir. Günəş şüalarının düşmə bucağının dəyişməsi, temperaturun, təzyiqin, yağıntıların coğrafi enliklərdən asılı olaraq dəyişməsi coğrafi zonallıq qanun uyğunluğuna tabidir. Eyni zamanda təbii zonaların yaranması da zonallıq qanun uyğunluğuna tabidir. Azonal komponentlər də mövcuddur. Biz bunlara reliefi, eyni zamanda bununla bağlı olan digər amilləri də qeyd edə bilərik. Coğrafi təbəqənin üçüncü qanun uyğunluğu ritimlik qanun uyğunluğudur. Ritim təbiətdə baş verən, təkrarlanan hadisələrə deyəcəyik. Coğrafi ritimlər isə baş vermə zamanına görə üç qrupa bölünür. Sutkalıq ritimlər,
illik ritimlər və çoxillik ritimlər. Sutkalıq ritimlər gün ərzində təkrarlanan proseslərə aiddir. Biz belə proseslərə brizlərin yaranması, gecə-gündüzün növbələşməsi, eyni zamanda bitkilərdə baş verən fotosintez prosesi, tənəffüs prosesini, insanlarda, canlılarda baş verən tənəffüs prosesini biz bura nümunə çəkə bilərik. Biz həm də ritmik proseslərə illik ritimləri daxil edirik ki, bu da yerin illik hərəkətinin nəticəsi olaraq yaranır. İllik ritimlərə əsasən fəsillərin yaranmasıdır və bununla bağlı olan proseslərdir ki, illik ritimlərin strukturuna daxildir. Çoxillik ritimlər isə əsasən bir neçə ili əhatə edir və bir neçə ildən bir təkrarlanan proseslərdir. Biz belə proseslərə əsasən torpağın əmələ gəlməsini, iqlimlərin formalaşmasını nümunə çəkə bilərik. Coğrafi təbəqədə təbii komponentlər və təbii komplekslər var. Eyni zamanda biz antropogen komponent və antropogen kompleksləri də daxil edə bilərik. Təbii komponentlər bir cinsi təbii maddələrdən ibarətdir. Biz bunlara hava, su, torpaq, bitkini ayrılıqda qeyd edə bilərik. Təbii komplekslər isə komponentlərin qarşılıqlı əlaqəsindən yaranır. Məsələn, biz gölü bir komponent və ya da kompleks olaraq səciyyələndirsək, göl bir kompleksdir. Gölün tərkibinə daxil olan komponentlərə isə gölün suyu, eyni zamanda gölün içərisində yaşayan canlılar və gölün dibində olan minerallar aiddir. Eyni zamanda suyun tərkibində olan minerallar da gölün təbii komponentlərinə aiddir. Meşə özü bir kompleksdir, lakin meşənin tərkibində olan bitkilər, heyvanlar, torpaq, su, oranın mikroiqlim şəraiti onun komponentləri hesab olunur. Təbii komplekslər öz xarakteri xüsusiyyətlərinə görə ətraf ərazilərdən fərqlənə bilirlər və yer kürəsində müəyyən təbii komplekslər formalaşır ki, biz bunları müəyyən adlar daxilində təhlil edəcəyik. Məsələn, yer kürəsində formalaşan ən böyük təbii komplekslərə biz təbii zonaları nümunə çəkə bilərik. Təbii zonalar coğrafi enlikdən asılı olaraq formalaşan və ətraf ərazilərdən fərqlənən təbii ərazilərdir ki, biz bunları təbii zonalar adlandıracağıq. Təbii zonalar daxilində daha kiçik komplekslər, təbii ərazi kompleksləri formalaşa bilər ki, bunlar isə landşaflar adlanır. İndi isə gəlin, yer kürəsində formalaşan təbii komplekslərdən olan təbii zonalar haqqında qısa məlumat verək. Bildiyiniz kimi, ekvatorial iqlim qurşağının bir təbii zonası vardır. Bu təbii zona rütubətli ekvatorial meşəliklər adlanır. Subekvatorial iqlim qurşağında ekvatora yaxın ərazilərdə dəyişkən rütubətli meşəliklər, eyni zamanda tropika yaxın ərazilərdə savannalar və seyrək meşələr təbii zonası formalaşır. Tropik iqlim qurşağında da iqlim vilayətlərindən asılı olaraq təbii zonalar formalaşır. Tropik kontinental iqlim vilayəti, yəni səhra iqlim vilayəti daxilində tropik səhralar, eyni zamanda isti cəryanların təsirinə məruz qalan sahil zolağında isə tropik dəniz iqlim vilayəti daxilində tropik meşəliklər təbii zonası formalaşır. Subtropik iqlim qurşağında Aralıq dənizi iqlim vilayətində codyarpaqlı həmişəyaşıl meşə və kolluqlar təbii zonası, kontinental iqlim vilayətində səhralar və yarım səhralar, muson meşəlikləri, eyni zamanda subtropik iqlim qurşağı daxilində çöl təbii zonası da formalaşır. Biz subtropik iqlim qurşağının çöl təbii zonalarını prerilərin cənubunda, eyni zamanda pampalarda müşahidə edə bilərik. Mülayim iqlim qurşağında da müxtəlif təbii zonalar vardır. Belə ki, burada enliyarpaqlı meşələr, qarışıq meşələr, inəyarpaqlı meşələr, Avrasiyada olan inəyarpaqlı meşələr eyni zamanda tayqa adı ilə tanınır. Meşə çöllər, çöl təbii zonası, daxili hissələrdə səhralar və yarım səhralar, xüsusilə Avrasiyada bu daha qabarıq şəkildə özünü göstərir. Eyni zamanda muson meşələri təbii zonası da formalaşır. Soyuq qütb ətrafı ərazilərdə isə xüsusilə subarktik iqlim qurşağında Tundra, meşə tundra təbii zonası formalaşır. Qütb ərazilərində isə Antarktidada və Şimal Buzlu Okean və ona yaxın adalarda isə əsasən Arktik səhralar təbii zonası formalaşır. Eyni zamanda fərqli adlarla tanınan təbii zonalar da vardır. Gəlin onların adlarını mən sizə xatırladım. Cənubi Amerikanın rütubətli ekvatorial meşəlikləri selvas adlanır. Ekvatordan şimalda olan savannaları Llanos, cənubda olan savannaları isə Campos adlanır. Eyni zamanda biz Ant dağlarında Peru və Çili ərazilərində Altiplano adlanan təbii zonalara da rast gəlirik. Burada olan yüksək dağ çəmənlikləri Paramos adlanır. Cənubi Amerikanın çölləri Pampa, Şimali Amerikanın çölləri Preri, Mərkəzi Asiyada, xüsusilə Avrasiyada formalaşan çöllər isə əsasən Step adlanır.
Avstraliyada özünə məxsus adı olan təbii ərazilər formalaşır ki, bunlara biz misal olaraq alçaq boylu evkalip və akasiya ağaclarından ibarət olan kolluqlara rast gəlirik. Bu ərazilər skreblər adlanır. Yer kürəsində daha kiçik ərazilərdə yayılan təbii ərazi kompleksləri vardır ki, bunlara biz landşaflar deyəcəyik. Landşaflar sinif, yarım sinif, tip, yarım tip və növ olaraq təsnif olunur. Ən böyük landşaf sinifləri dağlıq və düzənlik landşaflardır. Landşaf sinifləri daxilində olan yarım siniflərə isə dağlığın növləri və düzənliyin növlərinə aid edəcəyik. Alçaq dağlıq, orta dağlıq, yüksək dağlıq landşaflar, düzənliklərdə isə ovalıqların, yüksək düzənliklərin və s. landşaflarını nümunə çəkə bilərik. Tip bölgüsündə isə əsasən biz həmin ərazidə formalaşan təbii zona xüsusiyyətlərini qeyd edəcəyik. Yarım tiplərdə isə həmin təbii zona daxilində hansı bitki növlərinin yayılmasını, növlərdə isə torpaq növünə qədər adlandıracaq. Azərbaycan ərazisində olan landşaf siniflərinə dağlıq və düzənlik landşaf siniflərinə aid edir. Onların tərkibinə daxil olan tipləri isə gəlin sadalayaq. Azərbaycanın düzən ərazilərində əsasən yarım səhra və dağətəyi düzənliklərdə quru çöl təbii zonaları formalaşmışdır. Dağlıq ərazilərdə isə bu biraz müxtəliflik təşkil edir. Gəlin görək Azərbaycanın dağlıq ərazilərində hansı landşaflar formalaşır. Gördüyünüz kimi burada Böyük Qafqaz, Kiçik Qafqaz, Naxçıvanın dağlığı, eyni zamanda Talış dağlarında yayılan landşaflar əks olunmuşdur. Böyük Qafqazda dağ ətəyi yarım səhradan başlayır, quru çöllər, dağ çölləri, dağ meşələri, subab çəmənlikləri, ab çəmənlikləri, subnival və nival qayalıq landşaflar formalaşmışdır. Kiçik Qafqaz dağlarında isə dağ ətəyi quru çöllərdən başlayır, burada yarım səhra landşafları yoxdur, quru çöllər, dağ çölləri, dağ meşələri, subab, ab çəmənlikləri, eyni zamanda subnival landşaflar formalaşmışdır. Burada nival landşaflarının formalaşmamasının əsas səbəbi dağların hündürlüyünün təxminən 3800 metrdən aşağı olmasıdır. Naxçıvanın dağlıq ərazilərində isə dağətəyi yarım səhralar, quru çöllər, dağ çölləri, dağ kserofi çöllüklər, subab çəmənlikləri, ab çəmənlikləri və subnival-nival qayalıq landşaflar formalaşmışdır. Talış dağları ərazisində dağətəyi düzən meşə landşafları, dağ meşə landşafları, quru dağ çölləri, dağ kserofi çöllüklər kimi təbii landşaflar formalaşmışdır. Biz burada sıralamalarda müəyyən uyğunsuzluqlar müşahidə edə bilərik. Əsasən, düzənlik və dağlıq landşaflarda əraziyə aid olmayan landşaftın landşaft daxilində formalaşması landşaft inversiyası adlanır. Düzən ərazilərdə formalaşan landşaft inversiyasına biz intrazonal landşaftlar da deyə bilərik. Əsasən, Küraraz ovalığında, Qanıxəyirçay vadisində, Lənkəran ovalığı, Samur Dəvəçi ovalığında formalaşan çəmən meşə landşafları intrazonal landşaflar hesab olunur. Kürboyu, Tuğay meşəlikləri də intrazonal landşaflara daxildir. Dağlıq ərazilərdə də landşaft inversiyasına rast gəlmək mümkündür. Məsələn, bu ardıcıllıq formalaşması prosesi Naxçıvanın dağlarında və Talış dağlarında pozulmuşdur. Naxçıvanın dağlığında dağ meşə landşaflarının tam qurşaq əmələ gətirməməsi Naxçıvan dağlarında landşaft inversiyasının formalaşmasından xəbər verir. Talış dağlarında isə düzən meşələrindən sonra dağ meşələrinin formalaşmasını görürük. Ondan sonra artıq subalp ab çəmənliklərinin gəlməsi əvəzinə İrandan gələn isti quru hava kütlələrinin təsirindən burada quru dağ çölləri və dağ kserofi çöllükləri formalaşmışdır. İndi də gəlin biosfer və coğrafi təbəqə ilə bağlı olan tapşırıqları icra edək. 36 nömrəli tapşırıqda qeyd olunur ki, aşağıdakı əlamətlər hansı təbii zonaya aiddir? Yağıntının düşməsində fəsli dəyişkənlik kəskin nəzərə çarpır. Orta illik temperatur müsbət 20 dərəcə Selsidən yuxarıdır. Bitki örtüyü və heyvanat aləmi zəngindir. Torpaq örtüyü zəngin və torpaq qatı qalındır. Burada bizim üçün açar olan bəzi sözlər var ki, bunlar bizi cavaba daha yaxınlaşdırır. Məsələn, orta illik temperaturun 20 dərəcə Selsidən yüksək olması onu göstərir ki, bu ərazilər ekvatorial iqlim qurşağına daha yaxın yerləşir. Yağıntının düşməsində fəsli dəyişkənlik o deməkdir ki, yay və qış arasında yağıntının dəyişməsində kəskin fərqlər olur. Bu da cavabı bizə asanlaşdırır. Bitki və örtüyü və heyvanat aləmi ilə zəngindir. Təbii ki, bu da yağıntının miqdarının nisbətən bol olduğu ərazilərdə və istiliyin çox olduğu ərazilərdə özünü göstərir. Torpaq örtüyü zəngin və torpaq qatı qalındır.
Bütün bu əlamətləri ümumiləşdirsək, bizim üçün ortaq olan cavab subekvatorial iqlim qurşağı olacaqdır. Subekvatorial iqlim qurşağında formalaşan əsasən savanna və seyrək meşələr təbii zonası bu cavaba uyğun gəlir. Səhv cavablara diqqət etsək, enliyarpaq və muson meşələrini biz bura aid edə bilmərik. Çünki enliyarpaq meşələr əsasən mülayim iqlim qurşağında formalaşır, orada isə orta illik temperatur 20 dərəcə Selsiyadan yuxarı ola bilməz. Tundra və meşə tundra zonası soyuq ərazilərdir, bu da cavablara uyğun gəlmir. Rütubətli ekvatorial meşələrdə isə yağıntıların düşməsində fəsli dəyişkənlik müşahidə olunmur. Savanna seyrək meşələr doğru cavabdır, səhra və yarım səhralarda isə ərazidə torpaq bitki örtüyü zəngin ola bilməz, ona görə bu da yanlış cavabdır. Burada isə biz Ellervin diaqramına əsasən uyğun və fərqli fikirləri müəyyən etməliyik. Qarışıq və enliyarpaqlı meşələr, codyarpaqlı həmişəyaşıl meşə və kolluqlar. Avrasiya materikində geniş sahə tutur. Təbii ki, Avrasiya materikində həm qarışıq enliyarpaqlı meşələr, həm də codyarpaqlı həmişəyaşıl meşə və kolluqlar geniş sahə tutur. Bu hər ikisinə aid olan əlamət olacaq. Gəlin mən onları bir-bir qeyd edim. Birinci, ikinci və üçüncü. Avrasiya materikində geniş sahə tutur, hər ikisinə aid olduğuna görə bu üçə aid olacaq. Deməli, 1-3-ə aiddir. Cənubi Avropada qəhvəyi torpaqlar üzərində inkişaf etmişdir. Bildiyimiz kimi, qəhvəyi torpağın yayıldığı təbii zonalar codyarpaqlı həmişəyaşıl meşə və kolluqlardır. Bu aiddir 2-yə. Qonur qəhvəyi torpaqlar üzərində fıstıq, cökə, ağcaqayın kimi ağac növləri inkişaf edib. Bu, əsasən, mülayim iqlim qurşağının enliyarpaqlı qarışıq meşələr təbii zonasına aiddir. Ona görə bu 1-ə aid olacaq. Materiklərin qərb hissəsində aralıq dənizi iqlim tipi üçün səciyyəvidir. Bu da codyarpaqlı həmişəyaşıl meşə və kolluqlar təbii zonasına aiddir və biz 4-ü 2-yə daxil edəcəyik. Əsasən, şimal materiklərinin mülayim iqlim qurşağında geniş ərazidə yayılıb. Bu da qarışıq və enliyarpaqlı meşələrə aiddir, yəni 1-ə aiddir, 5-1-ə aiddir. Əsasən, antropogen təsirə məruz qalmışdır. Bildiyimiz kimi, təbii şərait amili əlverişli olduğuna görə hər iki təbii zona antropogen təsirlərə məruz qalmışdır. Bu da ümumi cəhətdir ki, 3-ə qeyd edəcəyik. Doğru cavabımız 1-ə 3-5, 2-ə 2-4, 3-ə 1-6 olan cavabımız isə Y variantı olacaq. İkinci tapşırığımıza nəzər yetirək, aşağıda verilmiş bitki örtüyü və torpaq tiplərinin yayıldığı ərazilərə uyğun gələn iqlim diaqramını seçin. Siz Azərbaycanın təbii zonalarını, Azərbaycanın landşaftlarını araşdıranda yəqin ki, orada rast gəlmişsiniz. Azərbaycanın düzən ərazilərində, xüsusilə yarım səhralarda yovşan, gəvən, gəngiz, şoranotu, ağot kimi deməli bitkilər yayılıb, torpaq tipləri isə boz cəmən, boz qonur və boz torpaqlardır. Həmin əraziyə biz əsasən özümüzün Azərbaycanın ərazilərindən nümunə göstərsək, yarım səhra iqliminin formalaşdığı deməli, iqlim diaqramını biz bura aid edəcəyik. A variantında gördüyünüz kimi burada əsasən ekvatorial iqlim qurşağı uyğun gəlir. B variantı yarım səhralar ola bilməz, çünki yağıntıların yayılması orada daha çoxdur. C variantı bizim üçün uyğun cavabdır, çünki görürsünüz ki, yağıntının miqdarı deməli, az, temperatur amplitudası nisbətən çoxdur. D variantına nəzər salsaq, orada da yağıntıların yay aylarında artması müşahidə olunur. Bu isə subtropik iqlim qurşağı üçün o qədər də xarakterik, xüsusiyyət deyil, xüsusilə də yarım səhralar üçün. E variantında isə temperaturun mənfiyə düşməsi müşahidə olunur və kəskin düşməsi müşahidə olunur. Biz bunu subtropika aid edə bilmərik. Ona görə doğru cavab C variantıdır. 7-ci sualda isə daha çox landşaft qurşaqlarının müşahidə edildiyi dağlar bizdən soruşulur. Biz landşaft qurşaqlarının daha çox müşahidə olunmasına əsasən hündürlüyü çox olan və ekvatora daha yaxın olan dağları götürəcəyik. Gəlin A variantına baxaq. Tropik qurşaqda yerləşmiş hündürlüyü 3000 metr olan dağ. Burada nisbətən landşaft qurşaqlığı müşahidə olunur və baxaq görək bu cavablara uyğundurmu? Digərlərindən bunu müəyyən eləyəcəyik. Aktik qurşaqda yerləşmiş hündürlüyü 6000 metr olan dağ. Fərqi yoxdur, aktiv iqlim qurşağında yerləşən dağın hündürlüyü nə qədər çox olması, az olması orada landşaft qurşaqlarının yayılmasına o qədər təsir etmir, çünki soyuq ərazilərdir, landşaft qurşaqları orada az yayılıb. Subaktik qurşaqda yerləşmiş hündürlüyü 4000 metr olan dağ, bayaqki verilən cavaba bu da uyğundur, yəni bu doğru cavab ola bilməz. Mülayim qurşaqda yerləşmiş hündürlüyü 5000 metr olan dağda təbii ki, daha çox landşaft növləri olar, çünki bu daha ekvatora yaxın və hündürlüyü daha çoxdur. Tropikdəki dağın hündürlüyündən daha çox olduğuna görə doğru cavab D variantı olacaq. Ekvatorial qurşaqda yerləşmiş hündürlüyü 2000 metr olan dağda isə az yayılacaq, çünki ekvatorial iqlim qurşağında
daha hündür ərazilərdə daha çox landşaft qurşağı yayıla bilər. 64-cü sualda isə ətəkləri yarım səhrada yerləşən Tiyanşan dağlarının şimal yamacında yaranan şaqülü qurşaqlar soruşulur. Burada da biz bayaqki Azərbaycanın dağlarında olan, xüsusilə Böyük Qafqaz dağlarında olan şaqülü qurşaqlığı nümunə çəkə bilərik. Bura əsasən dağ ətəyi yarım səhralardan başlayacaq. Sonra yarım səhradan sonra çöllər, meşə çöllər, dağ meşələri, eyni zamanda subalt alpçəmənlikləri və subnival nival qayalıq landşaftlar olacaq. Ona uyğun cavabımız isə yarım səhra, çöl, meşə çöl, meşə, subalt və alpçəmənləri qayalıq buzlaqların verildiyi D variantıdır. İndi isə gəlin bu sualda olan uyğunluğu müəyyən edək. Uyğunluğu müəyyənləşdirən rütubətlik əmsalı göstərilib, eyni zamanda təbii zona verilib burada. Rütubətlik əmsalı bilirsiniz ki, ərazinin təbii zonasını müəyyən etməyə bizə imkan verir və yağıntıların rütubətlənmə əmsalında yağıntıların illik miqdarı və mümkün buxarlanma öz əksini tapır. Birinci cavaba fikir versə, yağıntıların illik miqdarı 1200 mm, buxarlanma qabiliyyəti, mümkün buxarlanma 1400 mm-dir. Bu, əsasən, subekvatorial iqlim qurşağında formalaşan savannalara uyğun gəlir. İkincisində, yağıntıların illik miqdarı 700, buxarlanma qabiliyyəti 800 mm-dir. Bu isə əsasən çöl zonasına uyğun gəlir. Rütubətlənmə əmsal yağıntılar 200, buxarlanma qabiliyyəti 2000 mm, yəni bura olduqca quraq ərazilərdir. Səhra və yarım səhralar uyğun gəlir. Yağıntıların miqdarı 2600 mm, buxarlanma qabiliyyəti isə 1200 mm-dir. Bu da ekvatorial meşəliklərə uyğun gəlir. Buradan da biz doğru cavabları müəyyən etsək, 1-ə C, 2-yə D, 3-ə deməli B, 4-cü cavabı isə A variantı uyğun gəlir. Bu da doğru cavab olaraq D variantında öz əksini tapmışdır. Bir situasiya tipli tapşırığımızı da icra edək və bununla dərsimizi yekunlaşdıraq. Cənubi Amerika materikinin tropik enliklərində yağıntıların paylanmasına müxtəlif amillər təsir edir. Xəritə sxemdə verilmiş A və B ərazilərində yağıntıların miqdarındakı müxtəlifliyin yaratdığı təbii şərait bu ərazilərdə fərqli təbii zonaların və torpaq tiplərinin yaranmasına səbəb olur. 34-cü tapşırıqda A və B ərazilərində yağıntıların miqdarına təsir edən okean cərəyanlarının adını yazın soruşur. Bildiyimiz kimi bu Cənubi Amerikadır. Cənubi Amerika materikinin bildiyimiz kimi qərb sahillərinə Peru cərəyanı, şərq sahillərinə isə iqlimin formalaşmasında Braziliya cərəyanının rolu böyükdür və bura biz müvafiq olaraq qeyd etsək A, yəni Braziliya cərəyanı, B, Peru cərəyanının adını qeyd etməliyik. 35-ci tapşırıqda verilən ərazilərdə formalaşan təbii zonaların adını yazın. Gördüyünüz kimi bu ərazidən tropik xətt keçir və verilmiş bu sahə səhralıq ərazidir. Atakama səhrasının sahəsinə düşür və Atakama səhrasının formalaşdığı ərazinin əsas təbii zonası səhra və yarım səhralar olacaq. A-nın yerləşdiyi, yəni A məntəqəsinin olduğu ərazilər də tropik əraziyə düşür, lakin isti cərəyanın təsirindən burada rütubətli tropik meşələr formalaşır. Təbii zonamız tropik meşə təbii zonası olacaq. 36-cı tapşırıqda isə cədvələ əsasən A və B ərazilərinin yerləşdiyi iqlim tipi və onlara uyğun olan torpaq tipinin adını yazın. A ərazisində olan iqlim tipimiz əsasən tropik iqlim tipidir, B-də isə subtropik iqlim tipidir. Onların torpaq tipləri isə əsasən qırmızı və sarı torpaqlar, B-də isə boz, bozqonur torpaqlar formalaşmışdır. Bununla da bugünlük dərsimizin sonuna çatdıq. Diqqətinizə görə sağ olun.